Laçın, Laçını götürdü, Laçın bizdədir. Bayrağımızı sancılır, bayrağımızı sancılır. Laçın şəhərinin artıq Azərbaycan ordusu tərəfindən nəzarətə alındığını bildirən hərbçimiz dalğalanan Azərbaycan bayrağını göstərərək cibindən Qurani Kərim və Türk bayrağını çıxarıb. Həmin görüntüləri təqdim edirik. Laçını götürdü, Laçın bizdədir. Bayrağımızı sancılır, bayrağımızı sancılır. Yuxarıda bayrağımız, cibimizdə də bayrağımız. Cibimizdə Quranımız, cibimizdə bayrağımız. Türkün gücünü gördünüz. Bundan sonra da görəcəksiniz Türkün gücünü. Allahu Ekber, Allahu Ekber.